Bu videoda biz indiki Meksiko ştatının ərazisində yerləşən Teotihuacan şəhəri haqqında danışacağıq. Asteklər bu ərazini Tanrılar şəhəri kimi ifadə edirdi. Təxminən eramızdan əvvəl 100-cü ildən etibarən bu şəhər önəmli bir mərkəzə çevrilir. Ancaq eramızın 600-700-cü illərində şəhər əvvəlki əhmiyyətini itirməyə başlayır. Qeyd etdim ki, Asteklərin paytaxt şəhəri olan indiki Meksiko şəhəri olduqca gözəl bir şəhər idi. Ancaq Asteklər Teotihuacan şəhərinə gəldikləri zaman Buşərin gözəlliyinə heyran qalmışdılar. Onlar burada həqiqətən də tanrıların yaşadığına inanırdılar. Eyni zamanda asteklər şəhərdə binalara və küçələrə müxtəlif adlar vermişdilər. Bu adlardan biri də ölüllər yolu kimi ifadə edilirdi. Teotihuakan şəhəri bir çox məsələlərdə böyük sirlərə malikdi. Belə ki, bu ərazidə yaşayan insanların hansı dildə danışdıqları və özləri necə adlandırdıqları haqqında heç bir məlumatımız yoxdur. Ümumilikdə şəhər və əhalisi haqqında müəyyən məlumatlar əldə etsək də Şəhər haqqında lazım olan əsas məlumatlara rast gəlməmişdir. Tapılan sənədlərdən, arxeologiya və inşa edilən tikililərdən deyə bilərik ki, bu ərazidə yaşayan insanlar şəhərsalma işində çox güclü bacarıqlara sahib olublar və nəticə itibari ilə onlar möhtəşəm məbədlər inşa ediblər. Ancaq Oymək mədəniyyətində rast gəlinən hökmədar portretlərini burada görə bilmirik. İdarəetmə ilə bağlı ətraflı məlumat olmasa da, inşa edilən tikililərdən yola çıxaraq deyə bilərik ki, İdarəetmə sistemi olduqca mərkəzləşdirilmiş bir formada işləyirdi. Yəni biz hazırda əsrlər boyunca monumental arxitekturağa təsir göstərməyi bacaran iri arxitekt mədəniyyətdən danışırıq. Digər maraqlı bir nüans isə bu ərazidə şəxsiyyətə pərəstişin olmaması ilə bağlıdır. Əlbəttə ki, biz bunu portretlərin yoxluğu ilə əlaqələndiririk. Bəlkə də hökmədarlar portretlərinin və həmçinin ideologiyalardan bəhs edən rəvayətlərin hökmədarlar vasitəsilə əhaliyə çatdırılmasını ifadədən Təsvirlərin olması daha maraqlı olardı. Ancaq bütün bunların əvəzinə biz divar rəsimlərində tanrıların, döyüşçilərin və müxtəlif heyvanların təsvirləri ilə qarşılaşıırıq. Şəhərdə monumental memarlıq və onun ətrafındakı mənzərə arasında müəyyən əlaqələrin olduğunu da qeyd edə bilərik. Belə ki, Ay piramidasına baxdığımız zaman onun arxasındakı dağın quruluşunu əks etdirdiyini müşahidə edirik. Bu şəhərdə yaşayan insanlar müqəddəs mənzərə yaratmaq üçün bəz strukturları təbii mühitə uyğun bir şəkildə inşa edirdilər. Qeyd etdim ki, şəhərdə üç əsas piramida diqqət çəkir. Bunlar Ölüllər küçəsinin sonunda yerləşən ay məbədi, bir az aşağıda günəş piramidası və Ölüllər küçəsinə xeyli aşağısında inşa edilən lələkli ilan piramidasıdır. Ölüllər küçəsi olduqca uzun bir məsafəyə malikdir və bu yolu müqəddəs binaya doğru aparan yol kimi ifadə edə bilərik. Ay piramidasına baxdığımız zaman üst hissəsində yerləşən taxta konstruksiyalar səbəbiylə onun daha hündür olduğunu demək olar. Ölüllər küçəsindən kənarda yerləşən bu ərazidə təxminən 2000 mənzil kompleksinin olduğunu demək mümkündür. Bu küçəyə yaxın ərazidə yerləşən tikililərin isə elit təbəqə üçün inşa edildiyi ehtimal edilir. Eyni zamanda bu tikililərin üzərində divar rəsmlərinə bənzəyən təsvirlərin yer aldığını da görmək mümkündür. Həmçinin bu ərazidə müxtəlif ritualların və ticarət fəaliyyətlərinin olmasına dair müəyyən fikirlər də mövcuddur. İndiki dövrdə də qazıntılar davam etməkdədir və Lələkli ilam piramidasının altında yerləşən tunelin tapılması kimi hələ də müxtəlif izlərə rast gəlinir.